Hello everyone, salam herkese. Bugünkü dersimiz 7. sınıf dersliyindendir. Unit 1, Lesson Vocabulary, bölme 1, ders lügat. İlk önce birinci tapşırıkla başlayırıq. Read, listen and repeat. Oxu, dinle ve tekrar et. Annoying, bezdirici demektir. Açıqlaması olarak, make you feel a little angry. Seni biraz əsəbləşdirən. Terrifying, qorxuducu deməkdir. Açıqlaması olaraq very scary, yəni çox qorxulu. Üçdə freezing, donmaq deməkdir. Very cold, çox soyuq. Dörddə enormous, nəhəng, böyük deməkdir. Açıqlaması olaraq very big, yəni çox böyük. Beşdə fascinating, valehedici, heyrətamiz deməkdir. Açıqlaması olaraq very interesting, çox maraqlı. Altıda delighted, memnun, hoş demektir. Açıqlaması olarak very pleasant, çok memnun. 7. Exhausted, tükenmiş, elden düşmüş demektir. Açıqlaması olarak very tired, çok yorgun. 8. Incredible, inanılmaz, ağla sığmaz demektir. Açıqlaması olarak very difficult to believe, inanmaq çok çetindir kimi açıqlama olunub. Ve sağ tarafta size rahat olsun diye mən lügəti qeyd etmişim. Annoying, bezdirici, zəhlə tökən, terrifying, qorxulu, freezing, donma, enormous, nəhəng, çox böyük, fascinating, valehedici, delighted, məmnun, xoş, exhausted, tükənmiş, incredible, inanılmaz. İndi gəlin ikinci tapşırığa baxaq. Compose a sentence with the words from the task one. Birinci tapşırıqdan olan sözlərlə cümlələri tamamlayın. Answers my worry. Cavablar müxtəlif ola bilər. Birinci sıfır bizə nümunə olaraq verilib. You shouldn't talk when others are talking. Başqalara danışarkən sən danışmamalısan. It is annoying. O, bezdiricidir. Bir də, using computers instead of books is really. Kitabların əvəzinə kompüter istifadə etmək həqiqətən fascinating, yəni valehedicidir. İki də, an idea of a classroom on a boat sounds incredible. Qayıqda sinif otağının olması fikri inanılmazdır. Yəni ikiyə incredible. Üçdə, do you also feel exhausted after a long day of school? Sən də uzun dərs günündən, uzun məktəb günündən sonra tükənmiş olursan, yəni çox yorğun olursan, üçə exhausted yerləşdirdik. Dörddə, our teacher was so delighted because we won the first place award in the race. Bizim müəlliməmiz çox xoş idi, yəni məmnun idi. Çünki biz yarışmada birinci yer mükafatını qazanmışdıq. Ona görə dördə delighted yerləşdirdik. Beşdə, remember to wear your warm jacket and hat. İsti jaket və papağını taxmağı unutma. Yəni, xatırla. It is freezing outside. Çöl dondurucudur. Yəni, soyuqdur mənası, çox soyuqdur mənasında. Altıda. The new school building was enormous. Yeni məktəb binası çox böyükdür. It was hard to find the way to our classroom in the first week. İlk həftə sinif otağını taxmaq çox çətin idi. Yeddidə. We could hear the wolves in the forest at night. Axşam biz meşədə canavarların səsini eşitdik. That was really terrifying and we couldn't sleep. Bu həqiqətən qorxuducu idi və biz yata bilmədik. Beləliklə uşaqlar birinci boşluğa fascinating, ikinci incredible, üçüncü exhausted, dördüncü delighted, beşinci freezing, altı enormous, yeddi terrifying yerləşdiririk. Gəldik üçüncü tapşırığa. Listen to four people describing to place where they are. Dinlə, bu dört insan harada olduqlarını təsvir edirlər. Mesela people to the kind of place they are in. İnsanları olduqları yerlərə uyğunlaşdırın. One is extra. Biri əlavədir. Yəni uşaqlar, bunlardan bir sözü əlavədir. A də inanılmaz, nəhəng böyük. B də incredible, inanılmaz. C də freezing, donma, dondurucu. D də annoying, bezdirici, zəhlətökən.
İ-də terrifying qorxuducu. İlk öncə uşaqlar hər iki səsli forması dinləmənin olmadığını görə mən yazılı formasını burada qeyd etmişəm. Sizin də kitablarınızın sonunda var. Orada daha ətraflı baxa bilərsiniz. Speaking 1. Danışan 1. I am in the ice hotel with my family. Mən ailəmlə birlikdə buz otelindeyim. We are all wearing warm coats and caps inside the hotel because it is really cold here. Biz otelin içində isti gödəkçə və papaq taxmışıq, çünki həqiqətən bura soyuqdur. Bu olacaq, təbii ki, uşaqlar danışan birə uyğun gələcək, yəni dondurucu, freezing, C variantını yerləşdirəcəyik. İkinci danışan, today is my second day at the school. Bugün mənim bu məktəbdə ikinci günümdür. The school is very huge. Bu məktəb həqiqətən nəhəngdir, yəni çox böyükdür. Yesterday, I want to go to the teacher room and imagine what happened. Dünən mən müəllim otağına getmək istədim. Təsəvvür et, nə oldu? I got lost. Mən itdim. Yəni, məktəbdə itdim mənasında. Təbii ki, uşaqlar ikinci danışana A variantı, enormous, nəhəng mənasındadır. Üçüncü danışan. There's no electricity in this house. Bu evdə elektrik yoxdur. At night, it gets really scary and I often feel frightened. Axşamlar çox qorxuducu olur və mən qorxu, tez-tez qorxuram, yəni qorxu hiss edirəm. Təbii ki, bu uşaqlı E variantına terrifying, qorxulu mənasına uyğun gəlir. Dördüncü danışan, what an unusual place? Nə qeyri-adi yerdir? At night, the stars look very close. Axşamlar ulduzlar çox yaxın görünür. You cannot believe your eyes. Sən gözlərinə inana bilmirsən. Təbii ki, uşaqlar bu da incredible, inanılmaz sözünə uyğun gəlir. Beləliklə, uşaqlar birinciyə C, yəni freezing, ikinciyə A, enormous, nəhəng, üçüncüyə E, terrifying, qorxuducu, dördüncüyə B, yəni incredible sözləri uyğun gəlir. Burada tək əlavə olan annoying, bezdirici sözüdür ki, burada əlavədir. Keçək növbəti səhifəyə. Exercise 4, çalışma 4. Talk to your partner about the schools below. Öz yoldaşınızla aşağıdakı olan məktəblər haqqında danışın. Use a lesson vocabulary. Dərsin sözlərindən istifadə edin, yəni lüğətindən istifadə edin. Would you like to start there? Burada oxumaq istəyərdiniz, yəni təhsil almaq istəyərdiniz. Why or why not? Niyə, niyə yox? Uşaqlar, bir də mən nümunə olaraq sizin üçün yazmışam. Digər məktəbləri də özünüz təsəvvür edəcəksiniz. Mən ikinci şəkli yazmışam, yəni çayın üzərində olan məktəb. I would like to study the school in the river because it is interesting to go to the school by boat. Mən çayın üzərində olan məktəbdə təhsil almaq istəyərdim, çünki məktəbə qayıqla getmək maraqlıdır. Yəni, səbəbini izah elədim, siz də digər məktəbləri qeyd edə bilərsiniz və niyə görə orada təhsil almağınızı istədiyinizi qeyd etməlisiniz. Exercise 5, çalışma 5. Walk and talk to three classmates about the things that are. Gəz və 3 sinif yoldaşınla olan şeylər haqqında danış. Fascinating, valehedici, annoying, bezdirici, zəhlətökən, incredible, inanılmaz, terrifying, qorxuducu. Yəni, yoldaşlarınızla gəzərkən bu 4 fakt haqqında danışacaqsınız, söhbət edəcəksiniz ki, sizi bezdirən nədir, sizi qorxudan nədir, bunlar haqqında müzakirə edəcəksiniz. Uşaqlar, burada bilmədiyimiz sözlər var. Sözləri də bir daha istərdim təkrar edək. Annoying, bezdirici, terrifying, qorxulu, freezing, donma, enormous, nəhəng, böyük, fascinating, valehedici, delighted, məmnun, xoş, exhausted, tükənmiş, incredible, inanılmaz. Bu sözləri dəfələr təkrar edin ki, çünki növbəti çalışmalarda da qarşınıza çıxacaq. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz olarsa, rəy bilməsində qeyd edin. Videonu bəyəndinizsə, bəyəndim düyməsini basıb abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.